Salam dəyərli izleyicilərim, kanalıma xoş gəldiniz. Üzümdə ancaq bu prosedurları etdirmişəm. Burun əməliyyatı, alnıma botoks vurdurmuşam. Bir də dodağımda qel var. Mənə belə xoşdur. Halımdan məmnunam, sağlamam. Məni belə sevin. Hazırda 48 kq çəkim var. Bu sözləri Müğənni Günel Zeynalova sosial şəbəkədə yazıb. İfaxı izleyicilərinin ona ünvanladığı suallara cavablandırıb fünel bildirib ki, yazılan sualların çoxu estetik əməliyyat etdirməsi və ailə qurma sahəkdə olub. Hamı yazır, nə vaxt ailə qurursan? Bir də hansı pəhrəyi saxladığını soruşurlar. Ağzınızı bağlayın, tuz, şəkər və çürəyi həyatınızdan çıxarın. Mən şokolad yeyib zəifləyənlərdənəm, amma orqanizmim budurdur.